Bismillah, əssəlamu aleykum və rahmətullah. Bu videoda sizinlə yeni bir duanı öyrənəcəyik. Bu dua işlərimizi rahatlaşdırmaq, Allahdan onları bizim üçün asanlaşdırmasını arzulamaqla bağlıdır. Allahümme la səhlə illə mə cəaltəhu səhlən və əntə təcəalül həzənə izə şi'tə səhlən. Gəlin duanın mənasına ilk öncə sözbəsöz baxaq. Allahümme, ey Allahım, la səhlə, səhl asan deməkdir. Lə səhl, heç nə asan deyil deməkdir. Ey Allahım, heç nə asan deyil. İllə mə cəaltəh səhlən. İllə başqa savayı deməkdir. Mə hansı ki və ya nə deməkdir. Cəaltəhu, sənin etdiyin. İllə mə cəaltəhu, sənin etdiyindən başqa. Səhlən, asan. Allahumma lə səhlə, illə mə cəaltəhu səhlən. Ey Allahım, sənin asan etdiyindən başqa heç bir iş asan deyil. Bir müsəlman həmişə yalnız Allahdan kömək diləməlidir. Müsəlman heç vaxt çətinliklərlə qarşılaşdıqda geriyə dönmür. Çünki o, Allaha inanır, güvənir və Allahdan işində asanlıq, rahatlıq diləyir. Əgər nəyisə rahatlıqla etməyi bacarırıqsa, bu bizim bacarımıza görə yox, Allahın o şeyi bizim üçün asan etməyinə görədir. Buna görə də ona minnətdar olmalıyıq. Bir şeyi də xatırlamaq lazımdır ki, bacarıq yalnız Allah tərəfindən verilən bir şeydir. Odur ki, nə vaxtsa çətinliklə qarşılaşsaq, saf inamla bu duanı oxumalıyıq. Çünki nəyisə asan etmək Allah üçün problem deyil. Allahın sonsuz gücü var və hər şeyi idarə edə bilir. Gəlin duanın ardına baxaq. وَأَنْتَ تَجْعَلُ الْحَزَنَ اِذَا شِئْتَ سَحْلًا Və sən istəsən, çətin işi asanlaşdırarsan. وَأَنْتَ və sən deməkdir. تَجْعَلُ sən edirsən. وَأَنْتَ تَجْعَلُ və sən edirsən. الْحَزَنَ Həzənə çətinlik və ya narahatlıq deməkdir. Şi'tə sən edərsən. Əgər bu sözün əvvəlinə izə əlavə etsək, sən istəsən mənasına gəlir. Bu, cəə sözünün qarşısına izə cəə artırmaqla o gələndə sözünün əmələ gəlməsi kimidir. İzə cəə nəsrullahi, Allahın köməyi gələndə. Beləliklə, izə şi'tə sən istəsən, səhlən asan deməkdir. Və əntə təcəlül həzənə izə şi'tə səhlən. Və sən istəsən, çətin işi asanlaşdırarsan. Və ya sən istəsən narahatlığı, sıxıntıları asanlaşdırarsan. Buradan alınan mesaj budur ki, Allah nəyisə asan edibsə, heç kim Allahın qərarını dəyişə bilməz. Təhlil et və əzbərlə. Dua iki hissədən ibarətdir və bu şəkildə rahatlıqla əzbərləmək mümkündür. Allahumma lə səhlə, illə mə cəaltəhu səhlən və əntə təcəlül həzənə izə şi'tə səhlən. Bugünlük də bu qədər. Daha çox dua və zikirləri öyrənmək və əzbərləmək istəyirsinizsə, YouTube-da Bəyyinə kanalına keçid edə bilərsiniz. Videolardan anında xəbərdar olmaq üçün bildirişi aktiv etməyi unutmayın. Vəssəlamu aleykum.